Ondan da ben deyim, bağışlamam, Allah həmin tutustu. Allah bağışlasın, oğlum, məndən üzr zadqət istəməzsin, mənim elə şeylərə ətim tökülür, kimsə mənə nəyəsə eləyə, üzr istəyə. Bağışlamaq Allaha məhsusdur. Allah öz bilər, Allaha bıraxıram hər şeyi, sadəcə olaraq mənim haqqıma girən, mənim haqqımda pis-pis danışan insanlara Allah bəlasını versin. Allah bəlasını versin, pis yox. Bağışlamaq da deyəndə mənim o insandan işim qutardı, mən bağışlayıb gönəyə niyəsəyə, mən yox gedib təzəndən bu boyda həngəmədən sonra, bu boyda mənim pis-pis səslərindən sonra təzəndən dəstək olmalıyam, yox, belə şey ola bilməz, mümkünatı yoxdur. Geçsin indi mənim dalımca, nə qədər söylüsünüz, nə deyil desin mənim dalımca, fərqi yoxdur. Ay Meyza, bunu bağışladınız nə olacaq, bağışlamadınız nə olacaq? Qatar, poez artıq davno-davno uşaq, qatar getdi, pullarınızı, varınızı, dövlətinizi, açdınız cüzdanınızı, açdınız çantanızı, açdınız cibinizi payladınız, kini elədiniz milyonçuya, ağzımı gərək yaxalayım. Edmişsiniz milyonçu, pulun içində üzülürsünüz, indi deyirsiniz onu bağışlamayacağım. Güya bağışladınız nədir, bağışlamadınız nədir? Etdiyinizi etmişsiniz də. Özünüzü günahkar bilməyin. Heç suçlu da bilməyin özünüzü. Etdiyinizi etmişsiniz də. Amma bundan sonra Meyza xanım çoxları mənə deyir ki, Meyza xanımdan işin yoxdur. Səhifəni bağlatdırar, belə elər. Mən başa düşmürəm. Meyza xanım adam yiyəndir. Nə vaxtdan siz adam yiyən olmuşsunuz? Səhifəni bağlatdıracaqsınız. Niyə? Mən bəyən Meyza xanıma nə deyirəm? Meyza xanımı söyürəm. Təqqir edirəm, ya ona deyirəm Azərbaycana gəlmə. Nə vaxt Azərbaycana gəlsə, Sara Səfranın qapısı onun üzünə açıldı. Bu nə deməkdir ki? Elə Sara Səfranın saytının da, səhifələrinin də üzü onun üzünə açıldı Meyza xanımı. Meyza xanım bəyəm adam yiyəndi. Yox, yox, ondan işiniz yoxdur. Yəni, mən başa düşmürəm, Meyza xanımı adam yiyəndi. Mən sözümü deyirəm də. Meyza xanım, çörəyə çörəkçiyəvi. Bu petuqlara az dəstək ol. Bu petuqlara, cinsi azlıqlara, başdan xarablara hamı deyir ki, baboş xəstədir, xəstədir, yetimdir, uşaqdir, 40 yaşında kişi, nə bilin də ağzımı yaxalayım, 40 yaşında adam baba olur, baba yanında da nənəvələr olur. 40 yaşında kişi bu necə xəstədir ki, hamıya nömrə gəlir, hamından pul alır, nə bilim nələr nələr edir, sonra da deyirlər xəstədir. O nə xəstədir? Yetim də ki, 40 yaşında yetim olmur. Yetimsiz özünüzsüz, bildiniz. Meyza xanım, mən çox xahiş edirəm. Çox xahiş edirəm. Sizin çörək vermək istədiyiniz, yəni adamlar var ki, onlar gözləyir. Mən düşünürəm ki, onlar halal süd əmir. Onlar halal çörək yiyir. Onlar halal kişidən, halal anadan məsləhət alıblar ki, insan sənə yaxşılıq edəndə sən ona nə etməlisən? O çörəyi halal süd əmmiş insanlara verin, oğullara verin, qızlara verin, ailələrə verin. Belə adamlara çörək verməyin. Çörəyinizin ruzisi də itəcək. İnanın mənə ki, siz verdikcə sizin ruziniz itəcək. Məndən bu qədər, Sara Səhra Bahadurdan.